Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. ASTV-nin aparıcısı Aydan Axundova vaksin vurdurmayın fikrinə aydınlıq gətirib. Şounuz xəbər verir ki, o bu haqda sosial şəbəkə hesabında yazıb. Məsələ bir vətəndaşın adi bir statusundan gedir. Bunu şişirdib, hətta çalışdığım kanalın adını hallandırmaq sözün əsl mənasında rəzillikdir. Mən səhv etdim, yazdığım statusa reaksiya gəldi və həkimlər mənə analiz nəticələrində sübut etdilər ki, anamın indiyə qədər sağ qalmasına məhz zamanında vaksin vurdurmasıdır. Bir daha hər kəsə təşəkkür edirəm. Yazan zəng edən, narahat olan hər kəsdən üzr istəyirəm deyə aparıcı sosial media hesabından paylaşdığı fotoya şərh olaraq qeyd edib.